İstanbul'un Fatih Məscidinin Hazərəsində dəfnedilən Hacı Seyid Ünsüzadənin məzarı önünə qoyulan məlumat lövhəsinin rəsmi açılış mərasimi keçirildi. Seyid Ünsüzadə Efendiyə məxsus olan məzarın araşdırılıb tapılması və məlumat lövhəsinin məzarı başına qoyulması uzun axtarışlardan sonra mümkün olub. Əslində Seyid Ünsüz Efendinin, yəni Hacı Seyid Ünsüzadənin məzarı ilə bağlı araşdırmalar gedirdi öncəsində də. Onun uzaq qohumları tərəfindən, Zaur Ünsüzadə bəy tərəfindən, 2017-ci ilə aid bizə bəlgələr gəldi məzarın harda olması ilə bağlı. Məzarın üzərində isim yazılırdı, yəni Hacı Səyid Ünsüzadənin adı, doğum tarixi, vəfat tarixi ilə bağlı məlumatlar. Artıq biz, belə deyək, əlimizdə bir bəlgə oldu ki, onu təsdiqləyici bir bəlgə oldu ki, Hacı Səyid Ünsüzadənin məzarı bəs Fatih Cami Hazirəsində yerləşir. Ondan sonra araşdırmalar etdik. Biz dostlarımızla gəlib məzarı ziyarət etdiyimizdə məzar üzərində təhribat deyirlər, yəni karıncalama təhribat yolu ilə, karıncalama ilə artıq bizdə olan 2017-ci ildəki foto ilə gəlib baxdığımızda 2021-ci ildə bir çox dəyişim olmuşdu və artıq məzar daşı üzərində nəyin yazıldığı bəlli deyildi. Və biz tabelanı məzar daşı üzərinə yerləşdirmiş olduq. Azərbaycanda mətbuatın formalaşmasında özünə məxsus rolu olan Hacı Seyid Ünsüzadə mətbəəçilik işinin dövrün tələblərinə uyğun qurulmasında böyük xidmətlər göstərib. Nəşr etdikləri mətbuat nümunələri ilə jurnalistikamıza əvəzsiz xidmət göstərib. Azərbaycanın ilk milli mətbuat orqanı Əkinçi bağlandıqdan sonra Hacı Seyid Ünsüzadənin Ziya qəzeti fəaliyyətə başlayıb. 19-cu əsrin sonu Azərbaycan milli mətbuatı tarixinə Həsən bəy Zərdabinin Əkincisindən sonra Ziya qəzeti öz möhürünü vurub. Aileyi temsilen buraya gelmek bana kısmet oldu. Bana da bu fırsat tanındı. İlgililere, yetkililere teşekkür ediyorum. Ayrıca mezarın bakımının yapılması, işte üzerine bir isim plakasının konulması konusunda da emek sarf eden tüm ilgililere, başta konsolosluğumuza çok teşekkür ederim ailemiz adına. Pandemiya qaydalarına uyğun keçirilən açılış mərasimində Azərbaycanın İstanbuldakı baş konsulu, diplomatik nümayəndəliyin əməkdaşları və İstanbulda yaşayan azərbaycanlılar iştirak etdi. İki gündən sonra bilirsiniz, Azərbaycanın müstəqillik gününü qeyd edəcəyik. Müsəlman dünyasında ilk demokratik cümhuriyyət yaratmışdık biz, Azərbaycan Xalq Cümhuriyyəti. 103 illik qeyd olunacaq və bu ərəfədə belə bir hadisənin, o adsız məzarlığın ad tapmasında, müəyyənləşməsində bərpa olunması mənə elə gəlir ki, çox yaxşı zamanlama olmuşdur.